Fransa iç yüzünü hele ATT Minsk grupunun həmsədirliyinde olarken gösterdi. Minsk grupunun həmsədiri kimi missiyasını nümayiş etdirmədi. Əksinə, obyektivliyini bir kənara qoyub tərəfkeşlik etdi və Ermənistanın yanında oldu. Demokratiyadan az qala bütün dünyaya dərk keçməyə çalışan Fransa kimi ölkə digər bir dövlətin işğalçılıq siyasətinə dəstək verdi. Lakin son illər Fransa prezidenti Macronun fonunda hər şey açıq-aydın göründü. Onun Ermənistan rəhbərliyinə haqq qazandırması, Azərbaycan əleyhinə bəyanatlar səsləndirməsi gizli məqamlara aydınlıq gətirdi. Görünür, Macron Fransanın ATT Minsk qrupu həmsədri mandatını indiyə qədər yalnız Ermənistanın maraqlarını müdafiə etmək kontekstində anlayıb və buna uyğun hərəkət edib. Status-quo-nun dəyişməsində Fransa maraqlı deyildi. Təsadüfü deyil ki, ATT-in Minsk qrupunun həmsədrlərinin regiona səfəri zamanı Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev onlara bildirdi ki, çağırılmamış qonaqlardır. Və Fransa həmsədri də orada görüşdə iştirak edirdi. Beynəlxalq hüququn fundamental norma və prinsiplərini, Azərbaycanın suveren hüquqlarını, dünyada tanınmış sərhədlərimiz çərçivəsində münaqişənin həll olunması ilə bağlı biz bir bəyanat, bir çıxış izləmədik. Və bu da onu göstərir ki, Ermənistan tərəfinin arxasında Fransa dövləti dayanırdı və bütün bu qüvvələrin Ermənistanı dəstəkləməsi, Ermənistana qarşı iqtisadi, siyasi sanksiyaların tətbiq olunmaması işğalın müddətini və status-quo-nu bir qədər də artırırdı. Macronun Azərbaycan əleyhinə açıqlamaları və fəaliyyəti bir daha onu göstərir ki, Fransa balanslı, ədalətli, həmsədir mandatının tələblərinə uyğun şəkildə davranmayıb. Bundan sonra da Fransa prezidenti qeyri-adekvat mövqe nümayiş etdirməkdə davam edəcək. Çünki Avropada anti-Azərbaycan təbliğatını gücləndirməyə çalışır. Lobbist qruplar dövlətin siyasətinə təsir edir və daxili siyasətdə, eləcə də xarici siyasətdə erməni izləri çox aydın şəkildə sezilir. Və eyni zamanda da Ermənistanla Fransa arasında bir sıra mənəvi bağlar, iqtisadi maraqlar var və Azərbaycanın işğal altında olduğu ərazilərdə də Fransa şirkətləri uzun müddət fəaliyyət göstəriblər və bu nöqtəyi nəzərdən Fransanın Ermənistanın dəstəkləməsi başa düşülən idi. Və buna görə də Fransa ATƏT mandatı altında münaqişənin nizamlanması istiqamətində fəaliyyəti sıfıra bərabər idi. Və Fransa dövlətinin bu cür işğalçını dəstəkləməsi demokratik dəyərlərə sadiqliyi ilə seçilən dünyada insan haqları, demokratiya, liberal dəyərlər və bu kimi pluralist və ülvi dəyərlərin müdafiəçisi və carçısı kimi çıxış edən Fransa dövlətinin işğalçını dəstəkləməsi Fransa dövlətinin xarici siyasətinə başucalığı gətirmir. Politologlar onu düşünür ki, Fransa prezidenti erməni lobbisinin tam təsiri altındadır. Macron artıq Fransa dövlətinin və xalqının maraqlarının əksinə olaraq məğlub olan Ermənistanın vəkili kimi çıxış edir. Bu da Avropanın lider dövləti olan Fransanın liderlik adına yaraşmayan addımdır.